Pakistan-İran sərhədində gərginlik pik həddinə çatıb. Pakistan silahlı qüvvələri son dərəcə yüksək döyüş hazırlığı vəziyyətindədir və İranın istənilən təxribatına qəti cavab verəcək. Bu barədə Reuters Pakistan təhlükəsizlik qüvvələrindəki mənbələrinə istinadən məlumat yayıb. Səhər saatlarında isə antiterror əməliyyatı keçirən Pakistan silahlı qüvvələri İranın Sistan və Bəlucistan əyalətindəki terrorçuların sığınacaqlara zərbələr endirib. Pakistan Xarici İşlər Nazirliyinin məlumatına görə əməliyyat nəticəsi bir neçə terrorçu məhv edilib. İran tərəfi isə Sistan və Bəlucistan əyaləti yaxınlığında baş verən partlayışlarda 9 nəfərin həlak olduğunu açıqlayıb. Partlayış qurbanları arasında 3 qadın və 4 uşağın olduğu vurğulanır. İranın Xarici İşlər Nazirliyi Pakistanın hücumunu pisləyib. Pakistanın Tehrandakı müvəqqəti işlər vəkili avia zərbələrlə əlaqədar izahat vermək üçün İranın Xarici İşlər Nazirliyinə çağırıb.